Salam əziz tamaşaçılarımız, təhsil və zaman verilişinin növbəti buraxılışında xoş gördük hər birinizi. Hər il məhz bu zamanlar ölkənin təhsil gündəmindəki ən prioritet məsələ məhz qəbul imtihanlarıdır. Artıq abituriyentlər dünəndən etibarən öz biliklərini sınayırlar və qəbul imtihanları başa çatdıqdan sonra isə məhz Muxtar Respublikada fəaliyyət göstərən liseylər göstərdikləri yüksək nəticə ilə ön cərgədə olurlar. Bu gündə məhz təhsil və zaman verilişində biz Muxtar Respublikada fəaliyyət göstərən liseylərin təhsil sahəsində qazandığı uğurlardan danışacaq. Və mövzunun müzakirəsi ilə bağlı təbii ki, studiyamızın hər zaman olduğu kimi qonaqları var. İstərdim qonaqlarımızı sizə təqdim edim. Abdullah Əsgərov, Təhsil Nazirliyinin şöbə müdürü. Aidiyə Allahverdiyeva, Naxçıvan Şəhər Qızlar Liseyinin direktoru. Çingiz Rızayev, Şərur Şəhər Fizika Riyazət Təmayüllü Liseyin direktoru və Nicat Əlizadə, Şərur Şəhər Fizika Riyazət Təmayüllü Liseyin şagirdi. Xoş gəlmişsiniz hər biriniz. Bəli, Abdullah müəllim, ilk sualım elə sizə ünvanlamaq istəyirəm. Qeyd etdim ki, ümumi təhsil məktəblər arasında liseylər hər zaman göstərdikləri yüksək nəticələrlə seçilirlər. İstəyirəm elə bu barədə danışaq, liseylərin uğurları və təhsil sahəsinə qazandırdıqları. Bildirmək istəyirəm ki, Naxçıvan Muxtar Respublikasının Təhsil Nazirinin tabeliyində iki liseyi fəaliyyət göstərir. Bunlardan biri Naxçıvan Qızlar Liseyidir ki, onun fəaliyyətinin bu tədrisində artıq 30 ili tamam olacaq. İkinci liseyi isə Şərur Şəhər Fizika Riyazət Təmayüllü Liseyidir ki, bu liseydə artıq bu il 5-ci ildir ki, fəaliyyət göstərir, yəni fəaliyyətə başlayıb. Hər iki liseyin uğurları kifayət qədər vardır. Muxtar Respublikanın təhsil sahəsində yaradılan şərait, təhsilə göstərilən dövlət qayğısı liseylərdən də yan keçməyibdir. Hələ əksinə deyərdim ki, liseylərdə bu daha çoxdur. Bizdə deməli, qızlar liseyi də ancaq bilirsiniz, qızlar təhsil alırlar. Bir də Şərur Şəhər Fizika Riyaziyyat Təməllü liseydə isə oğlan uşaqlar, yəni oğlan şagirdlər təhsil alırlar. Hər iki liseyin uğurlarını 30 ilini belə təhlil etsək qızlar liseyinin, orada həmişə dinamik bir inkişaf olubdur. Yəqin ki, indi hər iki liseyin direktoru o haqda məlumat verəcəklər, xüsusilə bu tədrisindən bağlı. Mən ümumi fikir demək istəyirəm ki, Fizika Riyaziyyat Təməllü liseyi yarandığı müddətdən bugünə qədər hər il qəbul zamanı 100% nəticə göstəribdir. Hər il deyərdim liseyin şagirdlərindən azı 5-6 nəfər yüksək nəticə göstərib, yəni keyfiyyət faizi olubdur, 500-700 intervalında bal toplayıbdır. Fizika Riyaziyyat Təməllü liseyi xüsusilə dəqiq elmlər sahəsinə yönəlibdir. Yəni burada oğlan uşaqları təhsil aldığı üçün burada bir də dövlətin strateji hədəfləri nəzərdə tutulur. Çünki burada təhsil alanlar oğlanlardır və bu çox vacibdir. Mən hər zaman çıxışlarımda, fikirlərimdə demişəm, əgər bir yaradılan bir liseyi, bir məktəb, hər hansı bir sahə yaradılırsa bunun mütləq hədəfləri vardır. Yəni o bugünə hesablanmır. Yəqin ki, sabaha hesablanır. Bəli, gələcəyə hesablanmış. Bəli, məhz bunun bir dənə nümunəsini hər zaman deyirik. Biz ümumi liderimiz tərəfindən yaradılmış Naxçıvan şəhərində Heydər Əliyev adına hərbi liseyi hamımıza bəllidir yarandığı müddətdən bugünə qədər. Bəlkə də insanların ağlında, fikrində belə bir sual vardı, bu liseyi lazımdır mı? Amma vətən müharibəsi zamanı bir daha liseyi bitirən zabitlər artıq Qarabağda öz sözünü dedi. Demək, siyasətə hesablanmış, demək, gələcəyə hesablanmış təhsilin, gələcəyə hesablanmış hədəflərin mütləq və mütləq uğurları vardır ki, bilirsiniz, keçən il avqust ayında Ali Məclis sədrinin bir sərəncamı doldu və bu da Naxçıvan şəhərində kimya, biologiya təməllü liseyin yaradılmasıdır. Burada da yəqin ki, hədəf tibb sahəsidir və dünyada baş verən hadisələr son 2 ildə pandemiya bir daha bizə bir siqnal verdi ki, bu sahədə daha çox inkişaf etməlidir. Əlbəttə, Muxtar Respublika məktəblərindən hər il tibb universitetinə və Naxçıvan Dövlət Universitetinin tibb fakültəsinə qəbul olanlar vardır. Lakin daha keyfiyyətli kadr yetişdirmək, bu sahədə, xüsusilə bu sahədə şagirdin hazırlanması o sahədə təmayüldə formalaşmalıdır. Necə fizika riyaziyyat təmayüllü liseydəki şagirdlər əsasən fizika və riyaziyyat fənləri üzrə bəli təmayülləşiblər və belə deyək, Muxtar Respublika rəhbərliyinin uzaqgörənliyi sayəsində bu liseyin yaranması zərurəti doğdu ki, və bu liseydə növbəti tədrisindən fəaliyyətə başlayacaq. Artıq ixtisaslaşma gedəcək. Bildirmək istəyirəm ki, hər iki liseyin bir bu ilin nümunəsini çəkmək istəyirəm ki, Respublika Məktəblərinin Respublika Fənn Olimpiadasında 2 liseyin 5 məzunu. Baxın, cəmi 26 nəfər
Muxtar Respublika üzrə qəbulu qalibimiz vardı. Onlardan 5-i məhz bu 2 liseyin payına düşür. Yəni bugün götürsək ki, Muxtar Respublikamızda 210 məktəb var və onların içində 2 liseyi fəaliyyət göstərir və 20%-ə qədər, yəni 5-dən 1-i desək, onlar ki bizim liseylərin payına düşür ki və daha ürək açan bir sahə fizika fənn üzrə 2 şagirdimiz liseyin şagirdləridir ki, olimpiyadan qaliblərdir. Bəli. Ümumiyyətlə liseylərin göstəricilərindən danışdıq. Siz bizə statistik rəqəmlərlə onu belə deyək, tamaşaçılarımızın diqqətinə çatdırasınız. Bu göstəriciləri istəyirəm. Mən nəticələr də haqqında danışa bilərəm, sənəd qəbulu haqqında da danışa bilərəm. Deyək ki, son 3 ili götürək. 2019-cu ildə Naxçıvan Qızlar Liseyinə 207 nəfər sənəd vermişdi. 2020-də bu sənəd 230 idi. Bu tədrisində 280 idi. 2019-cu ildə ən yüksək nəticə göstərən şagird 634 balına nura girmişdi. 2020-də bu 620 idi, bu il 651 idi. Yəni intervalı götürəndə baxırsınız ki, dinamika... Təhsilin keyfiyyəti qalxır. Bəli, getdikcə liseydə keyfiyyət qalxır, bəli. Minimum keçid balı. Əgər 2019-cu ildə 436 balından girmişdirsə, bu tədrisində 511 balından ən axırın uşaq. Yəni, biz liseyə ən yüksək nəticə göstərən, nə qədər sənət verməsindən asılı olmayaraq, biz hər iki liseyə ən yaxşı nəticə göstərən 60 şagirdi götürürük. Deyək ki, 2020-ci ildə, məsələn, 473 balından axırıncı şagirdi liseyə qəbul eləmişdik, qızlar liseyinə. Bu il 511 balından. Bura şagird qəbul eləmişik. Göstəricilər il bəli, o cümlədən fizika riyaziyyatı. Oranı da sadalaya bilərəm. Sənət qəbulu 2019-da 367, 2021-də 407-dir. Ən yüksək bal 2019-da 588-dir, bu il 605-dir. Ən aşağı bal 2019-cu ildə 391-dir, bu tədrisində 441-dir. Yəni, hansı sahəsində baxsaq var, niyə? Və bir də maraq var, valideynlərin marağı var, istimaiyyətin marağı var. Mən sizə inandırım ki, istər sənət qəbulu dövrü, istər imtihan dövrü, bəlkə də ali məktəblərə qəbulda deyərdim ki, nə valideynlərin bu qədər marağı var, nə istimaiyyətin bu qədər marağı var, çünki liseylərə o qədər maraq var. Valideyndə bir fikir var, mənim uşağım əgər liseyə qəbul olsa, artıq o ən yaxşı nəticə göstərir. Abdullah müəllim qeyd etdi ki, artıq bu il Qızlar Liseyinin 30-cu tədris ilidir. Liseyin fəaliyyəti haqqında istəyərdik məlumat verəsiniz. Mən də ilk öncə tamaşaçılara salamlayıram. Abla mənə də ümumi məlumat verdi. Naxçıvan Qızlar Liseyi 1992-ci ildən fəaliyyət göstərir. Fəaliyyətə başladığı ilk dövrdən, demək, ümumi təhsil məktəblərinin tədris proqramı əsasında fəaliyyət göstərir. Mən deyərdim, liseydə əsas məqsədimiz, düzdür, ən birinci məqsədimiz təhsil, yəni burada yüksək təhsil. Bildiyiniz kimi burada qızlar təhsil alır. Muxtar Respublikamızda qızların təhsili böyük diqqət mərkəzindədir. Onların təhsilinə böyük önəm verilir. Məktəbimizdə hal-hazırda 380 şagird, qız şagirdi təhsil alır. Düzdür, ümumi təhsil məktəblərinin tədris proqramı əsasında fənlərimiz tədris olunur. Çalışırıq ki, bu fənləri qızlarımıza yüksək səviyyədə tədris edək. Və bunun da nəticəsini hər il ali məktəblərə qəbul imtihanında görürük. Yəni, mən qeyd etmək istəyərdim ki, yəni kəmiyyət onsuz da neçə ildir bu 30 il ərzində həqiqətən də kəmiyyət göstəriciləri yaxşıdır, bəli, çox yaxşıdır. Artıq kəmiyyət göstəriciləri bizi düşündürmür. Bizi düşündürən əsas məqsəd bizim keyfiyyət göstəricilərimizdir. Yəni 500-700 intervalında bal toplayan şagirdlərin hər il müqayisəsi gedir və ildən ilə bu şagirdlərin sayının artması artıq bizim qarşıya qoyduğumuz məqsədə nail olduğumuzu göstərir. Mən qeyd etdim ki, demək, fənlər tədris olunur və bu fənlərin yüksək şəkildə tədrisinə çalışırıq. Bununla əlavə bizim liseyimizdə sadəcə qızlar təhsil aldığı üçün çalışırıq ki, burada bizim milli mənəvi dəyərlərimiz, milli militantiyyətimiz qızlarımıza yüksək şəkildə aşılansın. Fənlərdən əlavə milli mənəvi dəyərlərimiz olan bir sıra dərnəklərimiz fəaliyyət göstərir. Xalçasılıq dərnəyi, tikiş toxuculuq dərnəyi, kulinariya dərnəyi, tədrislə bərabər, yəni fənlərlə bərabər bu dərnəklərin də fəaliyyət göstərməsi qızlarımızın hər tərəfli inkişafına böyük köməklik göstərir. Bizim milli dəyərlərimizi özündə əks etdirən mənəviyyat dərsləri tədris olunur. Həm dərsləri, həm də seminarlar təhsil
tədris olunur. Bu da qızların təlim tərbiyəsində, inkişafında, dünya görüşünün formalaşmasında böyük təsir göstərir. Ümumiyyətlə, bizim məqsədimiz həm yüksək təhsilli, dünya görüşlü, vətənpərvər, savadlı və bizim milli dəyərlərimizə sadiq, milli dəyərlərimizi, milli adət-ənənələrimizi özündə yaşadan qızlar yetişdirməkdir. Bəlkə də burada bir giriş vermək istəyirəm. Buyurun, Abdullah mənim. Təvazökarlıq eləyib demir. Liseydə bu il iki qızıl medala layiq görülən var, bir fərqlənmə atestatına layiq göstərilən şagirdimiz var və məni sevindirən əsas bir təhsil adamı kimi məsələ bu il ümumi orta təhsil bazası var, yəni 9-cu sinifdən qızlar liseyinin 18 məzunu fərqlənmə atestatı alıbdır. Bu bilirsiniz nə deməkdir, gələcəkdə bu 18 nəfər məzun deyək ki, ən yüksək nəticə göstərəcəklər. Əgər sən ümumi orta təhsil bazası, yəni 9-u xüsusi nailiyyətlərindən başa vurursansa, demək, sən çox qabiliyyətlisin. Sənin üzərində bir barcıla işlənsə, sən çox mükəmməl, bayaq dediyim, yaxşıların yaxşısı bir şagird ola biləsən və bu il liseyin orta bal göstəricisini də biz çıxarmışıq. Deyərdim ki, 9-un sinifləri üzrə, Muxtar Respublika üzrə ən yaxşı nəticə qızlar liseyinin payına düşür. Məhz Aidə xanımın qeyd etdiyi də kəmiyyət deyil, keyfiyyət məsələsi burada artıq özünü biruzə vermiş olur, elə deyilmi? Bəli. Ötən tədris ilində liseyimizi 49 şagird bitirdi. Bunlardan 47 nəfər ali təhsil məsələlərinə qəbul olundu digərləri kollecilərə. Demək, bu şagirdlərdən 14 nəfər şagirdimiz 500-700 intervalında bal topladı. Bunlardan bir nəfər məzunumuz qızıl medalla təltif olundu, 2 nəfər gümüş medalla, 1 nəfər fərqlənmə atestatına layiq görüldülər. Bu ilki tədris ilində 41 məzunumuz bitirib məktəbi. Bunlardan da hal-hazırda 2 nəfər qızıl medalla namizəd şagirdlərimiz vardır. Onlar buraxılış imtihanında yaxşı nəticə göstərdilər. 278 bal toplayıblar. Demək, bunlardan da biz yaxşı qəbul imtihanında da, keçirilmiş qəbul imtihanlarında da yaxşı nəticə gözləyirik. Ümumiyyətlə, şagirdlərimizin meylindən danışmaq istəyirəm. Buyurun. Daha çox, mən düzdür, bütün qruplar üzrə sənət verən şagirdlərimiz vardır. Bu il ali təhsil müəssisələrinə qəbul imtihanlarında 1-ci, 2-ci, 3-cü, 4-cü ixtisas qrupları üzrə imtihan verən məzunlarımız olacaq. Üstünlük hansı təşkil edir? Üstünlük 4-cü qrupa əsasən üstünlük verilir. Yəni, tip sahəsinə bizim şagirdlərimiz daha çox meyl edirlər. Elə məhz bu il qızıl medalla namizəd olan və fərqlənmə atestatına da namizəd olan şagirdimiz, yəni hər üçü 4-cü ixtisas qrupunu seçmiş şagirdlərdir. Həm də olimpiada qalibidir. Bəli. Bəhriyə Mustafayeva. Bəli, onlar həm də olimpiada qalibidir. Bəhriyə Mustafayeva. Biologiya fənnində. Bəli, Abdullah mənim qeyd etdi. Olimpiadalarda hər iki liseyin şagirdləri hər zaman qəbul imtahanında olduğu kimi yüksək nəticə göstərirlər. Hər dəfə liseylərimiz xüsusilə fərqlənir. Həm tutduqları yerlərə görə, aldıqları medala görə, çünki bilirsiniz, qızıl, gümüş və bürünc nişanlar artıq verilir şagirdlərə. Amma olimpiyadalarda hələlik birinci, ikinci, üçüncü yer ki, onlar da qızıl, gümüş və bürünc medallarla təltif olunurlar. Hər il bizim, hər iki liseyimiz digər ümumi təhsil məktəblərindən fərqlənir. Bu da artan inkişaf tempinin göstəricisidir və bir şey də xüsusi vurğulamaq istəyirəm. Bu il pandemiya ilə mübarizə il kimi yadda qaldı. Tədris ilinə də öz mənfi təsirlərini göstərmiş oldu. Ancaq yenə də liseylər, belə deyək, o təhsildə axsama olmadı. Elə deyilmi? Bəli, tədrisdə heç bir axsama nəticə özünü göstərir, yəni. Nəticə elə uşaqlar artıq şagirdlərimiz buraxılış imtahanlarını veriblər. Və buraxılış imtahanı nəticələri də artıq bəllidir. Bəli, elə ona görə demək istəyirəm ki, buraxılış imtahanlarında artıq bu nəticə özünü göstərmiş oldu. Özünü göstərib və bəli, hər il müqayisə xarakterli işləyirik biz. Yəni müqayisə ilə keçən ilki necə olubdu, bu ilki nəticə necədir? O müqayisə göstərir ki, artıq təhsildə heç bir geriləmə yoxdur. Təhsil əksinə irəliləmə vardır. Məsələn, keçən bizim liseydə bir nəfər qızıl medal almış, bu iki nəfər qızıl medala namizəd görülübdür. Ümumiyyətlə, bal göstəricilər də bunu göstərir hamısı. 9-cu sinif buraxılış imtihanları olsun, istər 11-ci sinif buraxılış imtihanları. Yəni, bu onu göstərir ki, təhsildə heç bir geriləmə yoxdur. Əksinə irəliləmə vardır. Bildiyiniz kimi, Nigar xanım, ölkədə, Azərbaycanda təhsil bilirsiniz, dayandı, fasilə verdi. Amma Muxtar Respublikada yaradılan şərait bizə fasiləsiz təhsil imkanı yaratdı. Və mən sizə inandırım ki, o fasiləsiz təhsil imkanı bu il bizim nailiyyətlərimizin, yəqin ki, tədrisinin sonunda, istər qəbul imtihanlarında, istər buraxılış imtihanlarının yekununda bilirsiniz, Dövlət İmtihan Mərkəzi açıqlama verəcək.
keçən həftə bir açıqlama verdi. Kəncərli, Ordubad rayonları və Naxçıvan şəhəri ilk beşlikdə bilirsiniz, ən yaxşı nəticəsi vardı qəbul imtahanlarında. Və sizi inandırıram ki, bu tədris ildə Naxçıvan məktəbləri, Naxçıvan təhsili, bax elə o yaradılan şərait, yaradılan o fasiləsiz təhsil mühiti, davamlı olaraq şagirdlərinin təhsilə cəlb olunması bizə bir daha bizi inandırır. Çünki artıq buraxılış imtahanlarında ona təqdim olan sualların 80%-ni, 75-80%-nə cavab verə bilən şagird artıq blok imtahanlarında, yəni qəbul imtahanlarında da yaxşı nəticə göstərəcək. Və biz artıq buraxılış imtahanlarının nəticələri əlimizdədir və biz ümidliyik ki, və inanırıq artıq demək olar ki, əvvəlcədən danışmayayım, inanırıq ki, bu ilki nəticəmiz ötənki nəticəmizdən daha yaxşı olacaq. Mütləq ki. Çingiz müəllim, qeyd etdik ki, artıq Şərur Şəhər Fizika Riyaziyyat Təməllisi 5 ildir fəaliyyət göstərməsinə baxmayaraq, hər il qəbul imtahanlarında 100%-lik nəticə ilə seçilir. Tədris prosesi necə təşkil olunur? İstəyərdik Fizika Riyaziyyat Təməllisi liseyin tədrisindən, təhsilindən danışaq. Bildiyimiz kimi Şərur Şəhər Fizika Riyaziyyat Təməllisi 2015-ci il 14 aprel tarixində Ali Məclis sədrinin müvafiq sərəncamı ilə yaradılmışdır. Yəni Şərur Şəhər Fizika Riyaziyyat Təməllisi dəqiq elmlər sahəsi üzrə kadrlara artıran tələbat nəticəsində yaranmışdır. Və bu da bugün bütün tədris illərində bizim buraxılış imtahanlarında məzunlarımız indiyə qədər 100% nəticə göstərərək ali məktəblərə qəbul olmuşlar. Şərur Şəhər Fizika Riyaziyyat Təməllisində deməli fizika və riyaziyyat fənlərinin dərs saatlarının miqdarı orta məktəblərdən fərqli olaraq daha çox tədris olunur və eyni zamanda burada liseyimiz maddi texniki baza ilə də yüksək təhsil olunubdur. Eyni zamanda orada pedaqoji fəaliyyət göstərən müəllimlərimiz Naxçıvan Muxtar Respublikasında son dövrdə keçirilən müəllimlərin sertifikasiya imtahanında yüksək nəticələr əldə etdilər və bu da orada şagirdlərin yüksək təhsil almasında mühüm rol oynayır. Eyni zamanda liseydə dəqiq elmlər sahəsi üzrə deməli şagirdlərin meyli çox yüksəkdir. Belə ki, şagirdlər bütün ixtisas seçimlərində şagirdlərimiz əsasən kompüter mühəndisliyi, mexanika mühəndisliyi, Ali Neft məktəbindəki neft mühəndisliyi sahələrinə daha çox meyil göstərirlər. Eyni zamanda da, dərslərdən əlavə də dərnəklər də fəaliyyət göstərir, düzdür? Bəli. Eyni zamanda deməli liseyimizdə sistem dərnəyi, robot texnika, mental aritmetika dərnəkləri də fəaliyyət göstərir. Və əlavə olaraq onu da qeyd edim ki, 2020-2021-ci il tədris ilində sistem Naxçıvanda adlı qrant layihənin qalibi olmuşdu liseyi və həmin layihəni də artıq uğurla başa çatdırmışdıq. Mən bir təhsil nazirinin nümayəndəsi kimi Çingiz müəllimə əlavələrim var. Buyurun, buyurun. Deməli, Şərur Şəhər Fizika Riyaziyyat Təməllisi liseydə tədris prosesi ümumi təhsil məktəbi kimi vaxtında bitmir. Orada əksinə tədris prosesi saat 2-dən sonra bir daha təkrar başlayır. Uşaqlar birinci növbə səhər dərs bitdikdən sonra orada xüsusi müəllimlərin nəzarətində sabahçı dərslərə hazırlıq keçirilir. Bəli, tərbiyəçi müəllimlər var orada, çünki orada uşaqlar nəzarətsiz qalmırlar. Və uşaqların asıda vaxtının səmərələ təşkili üçün müxtəlif layihələr həyata keçirilir. Orada Çingiz müəllim vurğuladı, robotexnika dərnəyindən əlavə robotexnika kabinəsi, sistem kabinəsi var orada, bəli. Aritmetika üçün, hamısı üçün xüsusi otaqlar ayrılıbdır. Uşaqlar kimi hansı sahə maraqlandırırsa, iki dənə şahmat otağı var liseyin, tenis zalı var, açıq idman, futbol meydançası var. Qapalı idman zalı var, yəni hər cür şərait var. Yəni dəqiq elmləri nəzəriyyədə öyrənmirlər, praktikada da öyrəndiklərini və orada keçirilən əyləncəli oyunlar belə, Nicar xanım, sırf hesablanıbdır dəqiq elmlər üçün. Yəni orada keçirilən bütün tədbirlər, biz təhsil nazirliyi, istər liseyin özü, istər təhsil nazirliyi, orada həyata keçirilmiş bütün tədbirlər, sınaq imtahanları il ərzində təhsil nazirliyi tərəfindən bir neçə dəfə Şərur Şəhər Fizika Riyaziyyat Təməllisində biz özümüz monitorinqlər aparmışıq. Məktəb özü, liseyi özü keçirdiyi tədbirlərdən başqa bir də təhsil nazirliyi biz özümüz öz fəaliyyət planımıza uyğun olaraq orada tədbirlər həyata keçiririk və liseyi davamlı nəzarətdədir. Tədbirlərimizdə şagirdlərə deyirik ki, bizim evimizdə olmayan şərait bu liseydə var. Sizin evinizdə olmayan şərait bu liseydə var. Hər şey var.
Uşaqlar gündəlik televiziyanında istəsələr maraqlana bilirlər, xəbərlərə də baxa bilirlər, onların yaşlarına uyğun verilişlər, onların yaşına uyğun filmlər. İl ərzində bir neçə dəfə mən bilirəm ki, ən az ayda bir-iki dəfə bunlara filmlər izlədilir, müxtəlif sukamızın inkişafı ilə bağlı, təhsil inkişafı ilə bağlı, yaradılan şəraitlə bağlı müxtəlif səbkili, qısa metrajlı olsa sənədli filmlər izlədilir şagirdlərimiz. Yəni, şagirdlərin boş vaxtı boşuna getmir belə deyək. O yaradılmış, o boş... Asuda bax, sırf səmərəli istəyirlər. Bunun üçün də liseyin xüsusi proqramı var. Yəni, ümumi təhsil məktəblərinin bir cədvəli olur dərs prosesi. Amma liseylərin iki proqramı var, iki cədvəli var. Biri də dərsdən sonraki vaxt. Biri də dərsdən sonraki vaxt. Bəli. Çingiz müəllim, Abdullah müəllim liseyə haqqında əlavələrini qeyd etdi. Bəs bu il liseyə qəbul necə oldu? Bəli, Abdullah müəllim rəqəmlərlə qeyd elədi. Bu il liseyə sənəd verən şagirdlərin sayında da istər o topladığı balda da artıq müşahidə olunmuşdur. Bunlar göstərir ki, liseyə getdikcə ildən ilə maraq artır. Abdullah müəllim bayaq qeyd elədi, bizim liseydə, liseyimizin yatılı olması, xüsusən də şagirdlərin, digər rayonlarda olan şagirdlərin orada qalırlar gecələri. Və bu da təkcə onlar mühəndis kimi, riyaziyyatçı kimi, fizik kimi yetişməsindən başqa, eyni zamanda müstəqil vətəndaş kimi yetişirlər. Və eyni zamanda onlara davamlı orada vətənpərvərlik aşılanır, sonra idmanın sirləri aşılanır, sonra orada asudə vaxtları səmərəli keçirilir. Yataqxananın hər bir foyesində televizorlar var, yerli televiziya kanallarıyla təhsil olunmuş televizorlar var, bədii kitablarla təhsil olunmuş kitab rəfləri şagirdlərin istifadəsinə verilibdir. 2020-2021-ci tədris ilində fən olimpiyadasında deməli şagirdlərimiz yüksək nəticələr əldə etdilər. Eyni zamanda Respublika fən olimpiyadasında müxtəlif respublika üzrə 2 nəfər şagirdimiz fizika fənni üzrə qalib olmuşdular. Və həmin liseyin məzunları. Bəli, həmin şagirdlər də bizim liseyin şagirdləridir. Olimpiyadaların qaliblərindən danışdıq, ümumiyyətlə liseyin uğurlarından biz danışdıq və nəticə olaraq bugün bütün bu görülən işlərin nəticəsi olaraq, elə deyilmə Abdullah müəllim, Nicatdır bizim qarşımızda. Nicat bütün bu görülən işlərin, göstərilən qayğının nəticəsidir mən elə gəlir ki, hansı ki Nicat da olimpiyadaların qalibidir və son günlər də Nicat üçün uğurlu oldu. Elə istəyərdim o haqda danışsın və istedadlı gənc kimi qızıl kitaba Nicat, sənin adın yazıldı və xüsusi təqaüdə layiq görüldün. Öncəliklə, təbrik edirik. Və ilk sualım belə olacaq ki, Fizika Riyaziyyat Təmayüllü liseyə sənin gəlişin necə oldu ki, məhz liseydə təhsilini davam etdirməyi seçdin? İlk olaraq, liseyə gəlməyimin səbəbi dəqiq elmlər olan marağım idi. Liseydə də dəqiq elmlər daha yaxşı keçirildiyi üçün digər fənlərə nisbətən liseyə sənət verdim. Birinci yer olaraq liseyə qəbul oldum və orada da təhsilimi həmişə kimi uğurla davam elətdirdim. Ötən ildə, bu ildə keçirilən olimpiyadalarda yüksək nəticələr göstərdim, uğurlar əldə elədim. Naxçıvan Muxtar Respublikasının Ali Məclisin sədrinin sərəncamı ilə adım Naxçıvan Muxtar Respublikasının qızıl kitabına daxil edildi və xüsusi təqaüdə layiq görüldüm. Buna görə də təşəkkürümü bildirirəm. Nicat, həm də sən ötən il ölkə üzrə fən olimpiyadasında qızıl medal sahibisən, yəni ölkə birincisisən. İstəyərdim bu olimpiyadalarda iştirakından danışasın. Necə hazırlaşırsınız olimpiyadalarda, liseydə? Əvvəlcə riyaziyyat fənnə marağım olduğu üçün riyaziyyat fənnini seçdim. Müəllimlər mənlə xüsusi məşğul olurdu riyaziyyat fənnindən. Dərslərdən sonra əlavə məşğələ saatlarında müəllimlərimin köməyi ilə riyaziyyat fənnindən yenə hazırlaşırdım. Kitabxanalarda olan riyaziyyat ensiklopediyalarından istifadə etdim. Müəllimlərin köməyi ilə uğur imza attım. Mən burada məlim, bəli. Nicatın bir dənə də uğurundan danışmaq istəyirəm. Nicat həm də beynəlxalq, həm də bəli, beynəlxalq riyaziyyat olimpiyadasının qalibidir. Və Nicat necə bir qalib olub sizə deyim. Deməli, Mərkəzi Amerika Birləşmiş Ştatlarında olan bu olimpiyada mərkəzində İlk beşlikdə, riyaziyyat olimpiyadasında ilk beşlikdə yəni Azərbaycan üzrə Nicatın adı vardı. Nicat həm orada iştirakına görə digər iştirakçılar kimi sertifikat almağından fərqli olaraq, bir də ona onur bəlgəsi verildi, yəni fəxri fərman verildi. Və Nicatın
orada o cür iştirak eləməsi fizikariyaziyyat təmayül liseyə xüsusi sertifikat verdi. Bizim liseyimiz fizikariyaziyyat təmayül liseyə həm də beynəlxalq riyaziyyat olimpiyadasında xüsusi sertifikata layiq görülüb. Və orada da Nizatın fəaliyyət var. Çünki ilk beşliyə düşə bilən şagirdlərin iştirak etdiyi olimpiyadanın və oxuduğu məktəb sertifikat ala bilir. Yəni Nizat ən yaxşı nəticə göstərən ilk beşliyə düşdüyünə görə bizim fizikariyaziyyat təmayül liseydə ona da bir dənə sertifikat verildi. Şey, yəni, mən belə deyim də, bu görülən işlər, hər bir şey Nicatın üzərində cəmləşdi. Bəli, Nicatın üzərində. Bütün bu indiyə qədər tədrisin keyfiyyətini də göstərmiş oldu, görülən işləri də göstərmiş oldu öz nəticələri ilə. Bəli, onsuz da hədəfimiz beynəlxalq olimpiyadalarda Naxçıvan məktəblərinin iştirakını təmin eləməkdir. Yəni, bunun üçün Təhsil Nazirliyində xüsusi fəaliyyət planı hazırlanır bu tədrisindən. Daha intellektli, daha yüksək potensial olan olimpiyadaların nəticələri bəllidir. Xüsusi istedadı ilə seçilən şagirdlərin yaradıcılıq potensialını inkişaf etdirmək. Yəni, hər hansı bir fən sahəsi üzrə digərlərindən, digər şagird yoldaşlarından seçilə bilən şagirdləri seçib ortaya çıxarmaq və bugün dünyaya mı deyək, beynəlxalq arenaya mı deyək, təqdim eləyə biləcəyimiz şagird də xüsusi nailiyyətləri olan şagirdlər olmalıdır. Bəli. Və biz bunun da üzərində işləyirik və sizə inandırıram ki, nicatlarımızın sayı iddən ilə çox olacaq. Çingiz müəllim, bu ilki tədris ili lisey üçün Abdullah müəllim də qeyd etdi, kifayət qədər uğurlu oldu. Bizim bu ilki məzunlarımız, 33 nəfər məzunumuz ali məktəblərə sənət veriblər və əvvəlki illərdə olduğu kimi biz də ümid edirik ki, bu ildə şagirdlərimiz bizləri sevindirəcəklər və yüksək uğurlara imza atacaqlar. Liseyə həm də sənəd verərkən, yəni artıq 6-cı sinifi bitirmiş şagirdlər valideynləri ilə birgə gəlir, həm də lise ilə də tanış olmuş olurlar valideynlər. Yəni bizim övladımız harada təhsil alacaq? Liseyə 6-cı sinifi bitirmiş şagirdlər liseyə sənəd verirlər və valideynlər liseyə sənəd verərkən liseyin tədris binasını, yataqxanasını, oradakı o maddi texniki baza ilə tanış olurlar. Həqiqətən də, yəni, çox sevindirici haldır, siz çox yüksək səviyyədə təşkil olunubdur, yüksək təsiratlarla qayıdırlar və istər yeməkxana, liseyin yeməkxanasında, istər yataqxanasında çox yüksək səviyyədə yəni şərait yaradılmışdır. Aydın müəllimə, digər liseyə qəbuldan danışdıq. Bu il bəs qızlar liseyinə maraq necə idi? Mən demək, müraciəti, yəni marağı mən rəqəmlərlə göstərmək istəyirəm. Ötən tədris ilində liseyimizə 230 şagird müraciət etmişdi. Bu tədris ilində liseyə 280 şagird müraciət edib, sənət verib, 60 yer üçün mübarizə aparıblar. Abdullah müəllim də qeyd etdi, ən aşağı keçid balı 511 olubdur. Bu, ötən tədris ilindən yuxarı nəticədir. Və valideynlərin nəzərinə çatdırmaq istəyirəm burada ki, yaxşı maddi texniki baz ilə təchiz olunubdur. Liseyimiz 2011-ci ildə yenidən təmir olunaraq yenidən istifadəyə verilmişdi. Liseyimizdə 3 laboratoriya fəaliyyət göstərir. Kimya, biologiya, fizika laboratoriyası, 2 şahmat otağı fəaliyyət göstərir. Geniş idman zalı, geniş kitabxana fəaliyyət göstərir. Mən onu qeyd etmək istəyirəm ki, yəni günortaya qədər tədris davam edir. Günortadan sonra artıq liseyin özünün xüsusi proqramı vardır. Belə ki, günortadan sonra şagirdlərimizdə xüsusi digər fizika-riyaziyyat təmayülü liseydə olduğu kimi xüsusi tərbiyəçi müəllimlər məşğul olurlar. Bu tərbiyəçi müəllimlər bütün ixtisaslardan vardır. Yəni fizika, riyaziyyat, Azərbaycan dili, ingilis dili tərbiyəçi müəllimlər. Artıq hazırlaşdırırlar şagirdləri. Növbəti dərsləri hazırlayırlar. Daha sonra qeyd etdiyimiz dərnəklərdə fəaliyyət göstərirlər bu uşaqlar. Asudə vaxtları nəzərə alınır. Demək, necə təşkil olunur asudə vaxtları? Və mən belə qeyd etmək istəyirəm ki, məsələn, bizim geniş idman zalımız vardır. Bizim idman sahəsində yaxşı uğurlar göstərən şagirdlərimiz də vardır. Yəni, qızlarımız həm təhsilə maraq göstərirlər, qeyd etdiyim dərnəklərə maraq göstərirlər. Eyni zamanda idman sahəsində çox böyük, məsələn, voleybol sahəsində xüsusi maraq göstərirlər. Bu il bizim məktəbimizə gimnastika artıq dərnəyi yaradıldı, buna böyük maraq göstərirlər, bəli. Şahmata böyük maraq göstərirlər qızlarımız, yəni xüsusi yarışlarda yer tutan şagirdlərimiz çoxdur. Daha sonra asudə vaxtlarını xüsusi çalışırıq ki, qızlarımız kitablardan, bədii ədəbiyyatdan istifadə etsinlər və maraq da çox böyükdür, yəni kitabxanamızda. Hər cür şərait yaradılıbdır və bu bədii ədəbiyyatlardan istifadə qızların dünya görüşünü xüsusi formalaşdırır, yəni bununla məşğul olurlar. Yəni hər tərəfli şagirdlərin hər tərəfli dünya görüşlü formalaşması üçün hər cür şərait vardır liseyimizdə. Bəli. Buyurun Abdullah müəllim, sonda əlavəniz var mı?
Mən bizə şey demək istəyirəm ki, çox gözəl bir pedagoji fikir var. Deyir ki, gələcəyimiz bu sabah nə etməyimizdən asılı deyil. Bugün nə iş görmüşüksə bizim gələcəyimiz odur. Biz təhsil elə bir sahədir ki, hər keçən gün bizim əleyhimizə işləyir. Biz hər gün sabah nə görəcəyimizi hesablamayıq. Necə bu dövləti, bu muxtar resurslarını, bu ölkəni idarə edənlər hər günün, sabahın, gələcəyin proqnozunu qura bilirlərsə, biz təhsil işçiləri də sabahda, sabahki uğurumuzun təməlini məhz bu gün qoymalıyıq. Biz hər bir şagirdlə işləməliyik, bacarmalıyıq. Biz Nizatı kəşf eləməsəydik, bəlkə də Nizatın buğurları olmayacaqdı. O sıradan bir şagird olacaqdı. Görülən işlərin nəticəsində Nizat əlbəttə onun o potensialı var idi, onun o istedadı var idi ortaya çıxdı. Amma biz bilik yarışları keçirməsəydik, biz olimpiyadalar keçirməsəydik, biz disputlar, viktorinalar keçirməsəydik, biz Nizatı tanımayacaqdıq. Və bugün Nizat bu yerdə olmayacaqdı. Amma bizim də gördüyümüz işlər, onun özünün fədakarlığı, liseyin fədakarlığı, Təhsil Nazirliyinin müəyyən qədər gördüyü işlər bugün Nizat kimi şagirdlərimizin aşırını ortaya çıxarmaqda necə deyim axı, bir stimul yaradır. Buyurun Aydın müəllim. Yəni təhsil elə bir sahədir ki, o durğunluq istəmir. Bəli, daim inkişaf etmək. Daim inkişaf, hər gün, bəli, hər gün axtarış, hər gün inkişaf, hər gün yeni layihələr. Yəni bugün proqnoz qoyuruq və bu proqnoza qoyduğumuz, istədiyimiz məqsədə necə nail oluruq müqayisə. Proqnoz və müqayisə bizim əsas işimiz, iş prinsipimizdir. Məsələn, deyək ki, bu gün apardığımız xüsusi layihələr sayəsində bu layihələrin nəticəsi necə oldu? Məsələn, Abdullah müəllim də qeyd etdi, olimpiyadanı xüsusi vurğuladı. Bizim də liseyimizdə olimpiyada mərkəzi demək olar ki, yaradılıbdır. Və bu il bizim liseyimizin 3 nəfər şagirdimiz ölkə üzrə olimpiyada qalib oldu. Bir nəfər şagirdimiz birinci yer biologiyadan, bir nəfər şagirdimiz ikinci yer riyaziyyat fənnindən və bir nəfər üçüncü yer coğrafiya fənnindən. Baxın, bu yəni, bir daha da olimpiyadaların önəmini Abdullah müəllim də qeyd edir, önəmini bir daha vurğulamış olur. Bəli. Şagirdlərin o potensialını üzə çıxartmaq əsas məsələdir. Bəli. Məsələn, çox şagird bəlkə də bilmir, mən fizika üzrə, ya riyaziyyat üzrə, hansı sahə üzrə istedadım var. Olimpiyadalar onu üzə çıxarmış olur. Təbii, yəni bütün layihələr, keçirilən yarışlar olsun, bilik yarışları olsun, idman sahəsində olan yarışlar olsun, olimpiyadalar olsun. Biz bugün ümumiyyətlə bütün təhsil məsələlərində, bizim müxtar respublikada bütün təhsil ocaqlarımızda yüksək şərait yaradılıbdır. Yəni, hər bir məktəbimizin uğuru bizim uğurumuzdur, hamımızın uğurudur. Bir dənə nümunə əlavə edeyim. 7 iyun 2021-ci ildə Ali Məhsul sədrinin, bilirsiniz, Sistem Tədris Təlim Mərkəzinin yaradılması haqqında sərəncam imzaladı. Sərəncamın imzalanmasının ayı tamamdır. Artıq Ağbulaq İstirahat Mərkəzində yay məktəbi fəaliyyət göstərir. Artıq ikinci, belə deyim, ikinci komanda artıq dünən yola salındı. Oradadılar. Yəni, bu yay tətili dövrü demək, şagird elə getsin, yatsın demək deyil. Uşaqlar orada həm əylənirlər, həm elm öyrənirlər, həm dostluğu öyrənirlər, həm bircə yaşamağı öyrənirlər. Yəni, baxın, bunlar hamısı, bayaq dediyim, o sabaha hesablanmış, o sabaha hesablanmış layihələrdir ki, həyata keçilir ki, bizim artıq haradasa 15 məktəbimiz və sistem kabinələr yaradılıb və sentyabr ayına qədər bu məktəblərin sayı 38-ə çatdırılması nəzərdə tutulur. Bəli, planda tutulub ki, yay dövrü artıq sentyabrın 15-nə qədər bu məktəblərdə 38-ə çatacaq bu kabinələrin sayı və yəqin ki, bu proses davam eləyəcək, çünki mən düşünürəm ki, dövlətin də nəzarətindədir bu prosesdə. Bəli, mən qeyd elədim o inkişaf tempi. Burada özünü göstərir. Bəli, yəni, istim məhkəzlərin yaradılması, Naxçıvan o inkişafı... şəhərində o tədris mərkəzinin yaradılması ümumiyyətlə məktəblərin daha çox dəqiq elmlər sahəsində marağını artıracaq. Çünki istim sözünün mənasının içində elə riyaziyyat var. Bəli, biz niyə kompüter mühəndisini deyək ki, digər xarici ölkələrdən gətirək? Niyə də bizdə yetişdirilməsin bu kadrlar? Məhz o mərkəzlərin yaradılması da siz dediyiniz kimi o istiqamətə yönəldir, gələcəyə yönəldir. Artıq günümüzdə şagirdə öyrənmək kifayət etmir. Bəli. Bir də tətbiq etmək lazımdır. Yəni, şagird öyrəndiyi ilə qayna olmur. Yəni, biz nəyisə nəzəri sahəsini öyrənməklə əldə nəticə, çox zəif nəticə əldə edir. Amma biz öyrəndiyimizi tətbiq etdikdən sonra, tətbiq etdikdən sonra mən inanırım ki, uğurlarımız daha çox olur. Və liseylərin bu sahədə gördüyü işi ona görə də təqdirə layiqdir ki, şagirdlər məhz nəzəriyyədə öyrəndiklərini praktikada bir daha tətbiq etmiş olurlar. Çingiz müəllim dedi, keçən liseydə sistem kabinəsi yarandı və həmin tədris ili
ölkə üzrə keçirilən innovativ grant layihədə Şərur Şərif Fizikoloji Təmalüsey qalib oldu. Ölkə üzrə o layihə üzərində iki məktəb qalib olmuşdu. Biri Fizikoloji Təmalüsey idi və orada da layihələr həyata keçirildi. Orada da Şərur Sədrək rayonunun 25 müəlliminə səhv eləmirəmsə, orada 20 günlük təlimlər keçirildi, sertifikatlar verildi. Yəni biz o layihənin içində həm də müəllimlərimizi formalaşdırdıq, təlimçilər formalaşdırdıq. Bu yeni tədris üsullarına müəllimlər də uyğunlaşmalıdır. Mütləq, yəni bizim 150 müəllimimiz Azərbaycan Respublikası Təhsil Nazirliyi tərəfindən keçirilən sistem təhsil kurslarına iştirak ediblər bir mərhələsində, digər mərhələsi qalır və onunla bərabər biz Heydər Əliyev məktəbində bir sistem kabinəsi, mərkəzi yaratmışdıq Təhsil Nazirliyi özü və orada da müxtəlif sıxan müəllimləri il ərzində, tədris ərzində deyərdim ki, hər ay 25 müəllim, 30 müəllim cəlb olunubdur bu layihələrə və təlimçi kimi yetişirlər. Yəni, proses hər tərəfli davam edir. Bir tərəfdən kabinələr yaradılır, kabinənin yaradılmaq ilə iş bitmir. Onu hərəkətə gətirəcək, onu işlədəcək kadrlarda formalaşmalı və bu bir tərəfdən də dediyim kimi kadrların formalaşması üzrə də işlər davam etdirilir. O cümlədən tətil dövr olmasına baxmayaraq, bizim elə şagirdlərimiz var ki, artıq az qalırlar təlimçi qədər olsunlar. Aha. Yəni, meyil var, şagirdlərimizdə meyillər var. Təbii ki, müasir üsullardır bunlar və şagirdlər də onların öyrənməsi daha uyğunlaşırlar. Yəni, günümüzün uşaqları bu yeni texnologiya böyüklərdən daha meyillidirlər. Bəli, ona görə də şagirdlərin öyrənməsi elə bilirəm ki, daha sürətli olacaq. Bəli, buyurun, Çingiz müəllim, əlavənizə. Ablam hanım, qeyd elədi, praktik cəhətdən də yəni biz uğurlar əldə edirik. Liseyimizdə fəaliyyət göstərən STEM dərnəyi, şagirdləri Naxçıvanda STEM robot sərgisi keçirildi aprel ayında və həmin sərgidə lise şagirdlərinin yaratdığı o robotlar yəni nümayiş olundu və yüksək nəticələr əldə etdilər şagirdlər. Yəni bu da elə bir layihəni də qeyd etmək istəyirəm. Bizim uğurlarımızdan biridir. Buyurun Aydın. Demək, Naxçıvan Muxtar Respublikası Təhsil Nazirliyi və Azərbaycan Milli Elmlər Akademiyası Naxçıvan bölməsinin bircə layihəsi var. Aha. Gələcəyin alimləri layihəsi. Bəli. Ötən verilişlərimizdə bu mövzuya toxunmuşduq biz. Bəli, bu həqiqətən təqdirə layiq bir layihədir. Yəni şagirdlərin yaradıcılıq qabiliyyətini üzə çıxardan bir layihədir. Şagirdlərimiz burada da yüksək nəticələr əldə etdilər. Tədqiqat işi ilə məşğul oldular. Bu da gələcəyə alim yetişdirmək kimi bir layihədir. Bəli, o da bütün sadaladığımız layihələr əslində şagirdlərin potensialının üzə çıxarılmasını hesablanıb. Müstəqil işləmə bacarığını formalaşdırır. Ötən verilişlərimizdə qeyd etmişdik, sabahın tədqiqatçıları layihəsi üzrə uğurlar da sadaladılar. Təbii ki, liseylər üzrə vurğulandı şagirdlərin adları da. O zaman da qeyd etdim, hər biri şagirdlərin potensialının üzə çıxarılması və gələcəyə məhz ixtisaslı kadrların yetişdirilməsinə xidmət edir. Və şagirdlər özləri də qeyd edirdilər ki, biz məsələn müəyyən tədqiqatlar aparırıq və stimul alırıq o tədqiqatlardan. Apardığımız tədqiqatlardan. Müasir təlim bunu tələb edir. Baxın, bizim indi yeni təlim, fən kurikulumları nə edir? Şagird sərbəst işləsin. Artıq müəllim bir fasilitatordur, yəni yol göstərəndir. Əvvəlki kimi deyil, müəllim şagirdə nə isə öyrətsin. Müəllim şagirdə istiqamət verir, şagird müstəqil öyrənir. Şagirdin özü müstəqil öyrəndiyi elm unudulmur. Amma ona kiminsə nə isə öyrətməsi, onda deyərdim, müvəqqəti yaddaşdır. Amma şagirdin özünün öyrənməsi. Yəni, bunların hamısı günümüzün tələbinə hesablanmış məsələlərdir. Bəli. Yəni, bu işlərin hamısı paralel aparılmalıdır və 3-4-5 qolu olsa belə bunun, onların hamısı eyni vaxtda paralel götürülməlidir. Olmasa bunun bir axsadığı zaman haradasa nəyinsə çatmadığı hiss olunur. Mütləq. Belə verilişimizin sonuna gəlib çatdıq. Bugünkü mövzu müzakirəsində iştirak etdiyiniz üçün hər birinizə təşəkkürümü bildirirəm. Bəli, əziz tamaşaçılarımız, təhsil və zaman verilişində bu dəfə biz liseylərin fəaliyyətindən və təhsil sahəsində qazandığı uğurlardan, nailiyyətlərdən danışdıq. Növbəti mövzunun müzakirəsində görüşmək ümidi ilə sizinlə sağollaşırıq. Sağ olun, salamat qalın.